Sizə hörmətim çox. İlk dəfə yazıram, amma hər zaman izləyirəm. Sevamik, öpürük sizi. 75, Sevamik 75. Ənvər Cəlilov, sevilirsiniz. Aytac 29 yaşım var, ikinci kursam, yenidən təhsil alıram. Part time iş tapacağım. Niyə tapmırsan? Sən birinci ilə tapmamısansa, Aynur, Yox, Aytac. part-time yarı vaxtı da, gün ortadan sonra və yaxud da gün Yox, ikinci təhsil alır. Hələ bu birincidən alıb yarım adısa, ikincini nə oxuyur? İndi ikinci təhsil alır, arzusunu reallaşdırmaq Neyinirsən ki? istəyir də. Bunu birinci ilə sən heç nə eləmədin, Oxu, mən ikinci ilə sənə nə inanıram. qararsan? Yaxşı olacaq hər şey. Lazım deyil, oxuma. Oxu. Ged işte çörəyini qazan günə, bekar qalmısan. Oxu vallah, oxu. Adamı oxumaq qalır. Çox sevirik sizi, çox sağ olun. Məndən olsa hamının qapısını döyərəm, bir-bir Nazirə, uşaqlara eşq oturub deyərəm, oxu bala, oxu. Düzdür, şans məsələsi də var, amma oxumaq da adama kömək Niyə olur. hamı oxumalıdır? Niyə hamı oxumalıdır? Ən azı bir savadı olmalıdır da müəyyən qədər də. Vallah mənim nənəm oxumamışdı. Valentina Tereshkovya məktub yazırdı, imzasız. Bilirsən necə? Kəndi alt üst eləyirdi. Mən sənə bir söz deyim. O bacarıq başqa şeydir. Bir də var ki, adamın bacarığı yoxdur da. Mənim qabiliyyət idi. Qabiliyyət başqa Hə? şeydir də, o heç. Əlbəttə qabiliyyət. Tereshkovya, önemlidir. özü bir şey olan kimi Tereshkovya yazacağam. O vaxt hamı elə deyirdi də. O yaşda adamlar. Allah sizə ömür versin. Çox sağ olun. Düzdür. Elə adam da var oxuyur əlində diplomu, amma onda da bir bacarıq lazımdır. Şans lazımdır. Qafarovlar Bəzən çox görsən sağ olun, bacarıq təşəkkür olur, eləyirəm. şans olmur. Hamısı olmalıdır. Vallah düz deyirəm. Nənəm 10 dənə uşaq doğmuşdu. Medalı var idi. Maşın zad vermişdilər. Nə qədər medal zad vermişdilər ona. Ata nənəm də, ana nənəm də. İkisi də qəhrəman ana idilər. Qəhrəman Sizi analara çox da özə istəyirəm. ixtiyar vermişdilər. Bir kəlmə söz yazırdılar, bütün dünyanı çalxalayardılar ki, bu qəhrəman anadır. Lana indi gəlirəm. Sizi çox sevirik. Çox Счастье, sağ это olun. я. Təbriz Вы var классные, olasınız. люблю вас. Bax gör nə qəşəng adı var. Какая хорошая ник, у вас очень хороший Əslində ник ondan есть. başlayır da Вот. hər şeyə. Hər şey ondan başlayır. Ad Zar gözəl müəllim, olmalı. Allah Kəlbəcərlisiniz siz. Əslən Kəlbəcərlisiniz siz. Yox. Zar bəy, necəsiz? Oğlumun ailəsi dağılıb. Ona təzədən evlilik düşür. Niyə uşağın başını xarab edirsən? Niyə düşmüsən? Niyə evləndirim? Ondan boşandı bunu al, bundan boşandı onu al, ondan boşandı bunu al, bundan boşandı onu al. Qoy rahat yaşasın da adam həyatını. Ay, Buraxın maşallah. qoy geçsin həyatını yaşasın da. Oğlunuzu çox bəyəndimi? Maşallah. Allah bəxtin gözəl eləsin. Deyir, Günay necə qəlb təmiz qızsınız. Crescent Mall'da 2 gün əvvəl oğlum sizə qulluq edib. Oğlunuz maşallah, maşallah olsun. Həm özü yaraşıqlı balaydı, həm də çox mədəni uşaq idi. Allah qorusun. Çox sağ olsun. Yox, Qəbələdə deyilik. Like'larımızın sayını Sizə artıraq təşəkkür inşallah. edirəm. Belə Axşamınız bir xeyir. oğul böyütmüsünüz. Ağıllı, çox uşağın üzünə baxan kimi görünür. Qarşımda Ağıllı deyir uşaq. ağ tüy var, düşüb aşağı, onu yuxarı ver. Hanı? Ağ elə cındır Deyil, tüydü ki, hə. Onun çapığıdır. Səndə bu gün də günəş düşürdü, ağ yoxdur sənin qaşında. Prosta şey olurdu. Belə günəş düşürdü, ağ görsənirdi. Yox, burada da çapığı var. Uşaq vaxtı deyirdim ki, elə ürəyim gedir çapıqlı üzlərdən. Yazığın gözü az qalır deşiləcəkmiş. Ona görə deyirik, deyəndə arzularınızı səsləndirəndə dilişin də gəldi, alnı çapıldı uşaq vaxtı. Gərək sözü, arzuları deyəndə düz Ki deyirsən. başqa şey arzulamamışsan. Vallahi. Başqa yerində çapıq arzulamamışsan. Vallahi. Yox, doğrudan gəlir adam ağzından çıxan hər sözə diqqət eləsin. Belə xoşum gəlirdi çapıqdan. Gəldi, qızımın da üzündə oldu, yoldaşımın da. Naibə, salam. Görən bəy, qucaqdan salamlar, əleykümə salam. Deyir Hüseynova, buradan həyat yoldaşıma deyirəm ki, yaxşı ki varsan, 7 ildə övladımız olmur, amma məni əlinin içində saxlayır. Allah qorusun, ay Hüseynova. İnşallah Allah övlad da qismət eləsin tezliklə. Amin inşallah. Bütün arzusunda olanlara. Bəy, Nə oldu? başıma şey gəldi. Bəy, Bu necə nədir? şeydir? Pampers deyil. Yox. Ha. Limonlu şeydir də biləm. Günəşdən qoruyan. Fransada deyir ki, mən də uşaq vaxtı deyirdim ki, yetimə ərə gedəcəm və həqiqətən də getdim. Hə, nə deyirsən o olur. Sizi sevirəm can user, var olasınız. Biz də sizi sevirik. Oğuzdan salamlar. Mesajlar tez-tez gedir ay uşaqlar. Güclə görürəm. Valla nədir Pampers oxşadı başımda da, nə bilim. Siz mükəmməl ailəsi, çox sağ olun. Lekbatan. Ümumiyyətlə mükəmməllik deyilən bir Bu şey gün yoxdur da. Lekbatandaydım. Mükəmməllik deyilən bir şey yoxdur.
Əsas qarşılıqlı anlaşmadır, anlaqdır. İnsan insanı çox istəməsidir, anlamasıdır, başa düşməsidir. Mən demişdim evimdə qulluqçular olacaq böyüyəndə. Getdin özün qulluqçu oldun. Can. Deyir ki, səhər biri yazdı ki 2 milyon çox oldu. Evin qulluqçusan da. Nə istəyirsən? Qadın həm evin xanımıdır, həm qulu. Onda deyir hamı bəyəndi. Hə, elə olub. Hə. Girdim Biri mən. çıxdı belədir, biri yazdı Raul adında biri idi, belədir. 2 milyon çox olar sizin üçün. Belə bir şey. Mən dedim sən Allah, özü bir sən neynədir? Allahın dostu səhər bir sən neynədilər? Sayırdım. 1, 2, 3, 4, 5, 10-a çatan kimi 100 min olurdu. 10-a çatan kimi 100 min olurdu bəyənmə. Nə olar, indi də bəyəndin də. Yox, onda qıcıqlanmışlar. Yəqin mənim ayağım düşmür, mən gedim. Mən gedim də. Göyçaydan salamlar. Mirzaur, niyə bu qədər sadəsən? Sadə yaşa, sadə oğlan, nəsə belə bir mahnı var ya, ondan. Nə varım mən? Sadə ol, mürəkkəb ol, nə varacam? Başqam öldü. Deyirəm, duraq bəlkə biraz gələcək. Tutdum belim ağrıdı. Şəkidən salamlar. Ağdamdan salamlar. Uşaqlar, Ağdamda Hilton açılıbdır. Hilton otel var. Bugün elə bil mənə kimsə yazdı ki, Ağdamda Hilton otel var. Sizi ora dəvət eləyəcəyik. Getdim ki, bəlkə artar bəyənmə. Mən gedim gələndə 3 milyon. Bax, Öpürəm yox, az sizi. da 3 milyon hara. Eləyəcəklər. Gəl Mərc. Böyle bir tıklayırsan tez-tez olur da. Öpürəm sizi. Getdim, birazdan gəldim. Moskvadan salamlar. İçəridə kondisioner yanır, gedir içəridə oturmağa. Gəncləşirəm. Yox da səndə, nəyə gəncləşirəm? Adam getdikcə əzgil oxşuyursan Allah. Yaşda bir şey deyil. Mən baxmayacağam, məsələn, yaşlaşanda o cavanlıq kadrlarıma zada baxmayacağam. Depressiya zada girərəm ya onda. Yo, adam dəli olar. Ümumiyyətlə, mənim ana tərəfim belədir. 50-yə qədər belə bürüşə gəlirlər, 50-dən sonra çiçək açırlar. 50-yə çatdılarsa çiçək açırlar. Başlayırlar çiçək açmağa, çiçəklənməyə. Dayılarıma da baxsanız elə bilərsiniz ki, bu saat bunların 35-40 yaşları var. 1 milyon oldu. Sən Allah, o gəlinə kimi 2 milyon eləyə bilərik. Eləməzsiniz. Hər yaşın öz gəzəlliyi, o təsəlli deyə hər yaşın öz gəzəlliyi var. Baxmayıb, bir dəfə Habil Əliyevlə müsahibə götürürəm. Allah ona qəni-qəni rəhmət eləsin. Deyir ki, ay Zaur, mən deyir, həyatımı deyir, yaşadım, amma o qədər çətinliklərə düşdü, o qədər yoxluqlara düşdü, o qədər çətinliklərə düşdü. İndi bu işıqlar, bu gözəlliklər, gəlmişəm, indi yaşlanmışam. Belə şey olar, deyir, belə ədalətsizlik olar. Birinci videomu bəyənin, zəhmət olmasa qasırlılıqdır. Mən yoldaşım ciddi, sərt insandır. Bəzən yoruluram onun yerinə. Ciddi, sərt insan. Niyə ciddi yaxşıdır? Nədir? Ərə gedənə qədər deyirsiniz ki, sərt olsun, yumruğun yerə vursun, bir dənə belə baxmağı ilə tir-tir titriyim. Ərə gedəndən sonra görürsən ki, o deyil də. Yəni, bu şeyləri adam çox qaldıra bilmir. Görürsən ki, o deyil. Elə qışqıran demək, Allah ürəyim çəkildi, Allah qutarsaydı, bu ciddiyyətini aradan götürsəydi, hə? Qızlar ərə gedənə qədər belə ki, belə olan olsun, belə əlini yerə vuranda, belə risk belə baxanda, əsim yerimdə, titriyim, yer göy titrəsin. Ərə gedirsən, bir dəfə, 3 dəfə, 5 dəfə olur, axırda bezirsən ki, bu nədir? Elədir, elə yox. Görürsən? Ona görə də lazım deyil elə şeylər arzulamaq. Adam olsun denən, adam olsun, məni başa düşsün. O nədir? Yumruğun yerə vursun, mən də titriyim. Nə yumruq, yumruq vaxtıdır. Mənim 33 yaşım var, sizi TV-də görəndə elə belə idiniz. Mən qocaldım, siz qocalmadınız. Narka, yox, sən də qocalmamsan. Norka 92-92. Siqayı çəkmirəm. Yox, siqayı tutardı.
Özümə də söz vermişəm. 2 ay, tam 2 ay tamamdır. Bax, bugün ay neçəsidir? Ayın 13-üdür. Hə? 12-sidir, 13-ü. 13-ünə keçir. Tam 12-sidir. Tam 2 ay. Tam 2 aydır. 3 milyon olsun gəlirəm. Günay deyib 3 milyon olsun gəlirəm. Az 1 milyon 200 min. Az gəl. Az gəl də bəsdir. İsmaillidən salamlar. İşim qalıb edir, buradan çıxa bilmirəm, ürəksiz ha. Gəlin 2 milyon eləyək, qoy gəlsin. Yaxşı, getdik, tıklanmaya başlayaq. Getdik, sonuncu videomuzu da bəyənin də, çox xahiş edirəm. Axırıncı videomuzu da bəyənin, dəstəkləyin. Orada hər kəs öz evini görəcək. İnşallah, harda oturmusunuz? Stulda. Qırmızı stuldur. Ya. Belə. Elə rahatdır ki bu. Burada oturmuşam. Allah sizi qorusun. Sağ ol. Söz vermişsiniz, ancaq isti rayonları gəzəcəksiniz. Aqil. Hə, nə olub ki? Sevirəm mən isti rayonları. Mən istini sevirəm. Nuray Virtual Baku. Görüşün. Bəs yekə qızsan. Gid özünə bir iş tap da. Görüşürəm mən. 2 arsanəyi deyirəm. Jiger də gəldi. 1,4 milyon. 1,4. Bunu 2 eləyin, 2 eləyin. Ne olar, tıklamamızı 2 eləyək. Rica ediyorum sizden. Kalbimi kırmayın. Davud'la daha çok video çekin. Ha, o kız olub o. Ondan kimse salamlaşmayanda dəli olur. Çünkü beni tanımadı. Selam selam, gülü selam. 1 milyon 400 bin dilişib qalmışıq uşaqlar. Bu nədir? Bu nə like'dır? Bu nə 500 min? Ha, nədir ki 500 min nədir ki? Cəmaat gözüm belə eləyir 1 milyon 600 min olur. Gözüm belə eləyir 1 milyon 700 min. Gözüm belə eləyir 1 milyon 800 min olur. Hələ biz elə qalmışıq 1 milyon 500 mində. Yeni mövsümdə efirə qaydasınız. İnşallah. İsmail'dən salamlar. Bura haradır? Ora. Zar bəy, necəsiniz? Yaxşıyam. Salamlaşım. Çox eləmə. Yaxşı, eləməyəcəm. 1 milyon 5, 1 milyon 600 min. Nədir 1 milyon 600 min? Qaşımla gözüm yaxınlaşıb elə bil bir-birinə, hə? Məktubada oxşuram, get-gedə. Uzun məktubadın yaşındayım da. Məktubadın 50 yaşı vardı, məndə də 46-dır. Vaxtın hər zaman üzünə gülsün, inşallah. İnci, çox sağ olun, sizin də. Salam Zahir, nətərsən? Ram, sağ ol, yaxşıyım, sən nətərsən, qaqa? Kənan, çox sağ olun. Hələ yox. Qayıtsaz da, qayıtmasaz da biz sizinləyik. İnşallah 1 milyon 600 min, 2 milyon eləyə gələcək. 2 milyona gələcək, 3 dediyinə baxmayın. Barmağım qırıldı. Sənin barmağına quzu kəsimə. Nə vaxt çatdın 46-ya? Da 45-i qutardım, 46-ya keçdim də uşaqlar. 1 milyon 700 min, 2 milyon eləyək, 2 milyon, 2 milyon 66 min 193 nəfər baxıb. Canlı yayımınız canlanır. Canlandırın canlarım. Əleykümə salam. Qayıdın, çox darıxırıq. Salam, çox tıklayanların adını çəkin, biz də sevinək. Aha. Cup box tıklayıb. Sonra kim çox tıklayıb desin. Çox tıklayanı görmək olur ki 1 milyon 800 min. 46 yaşım var. 46 olacaq da fevralda. Da nə qalıbdı? 3 aydan 4 aydan sonra 46 olur. 50 qızıldır, onu qeyd edək. İnşallah. Mingəçevirdən salamlar. Sizləri çox hissləri yansıtsın. Lahanəsini qorusun. Çox sağ olun. Amin. Ailə çox sağ ol. 1 milyon 800 min, 900 min eləyək, 900 min, 1 milyon 900 min. Hadi sıxın. 900 min. Biraz da sıxaq. 2 milyon. Çox pis çıxdı.
Mən Zarina. Zarina çox sağ ol tıkladığına görə. Oğuza gəlin inşallah. Bizimləsən. Haradır bura? Nə edirsən haradır? Güya mən buranın hara olduğunu desəm, sən durub buramı gələsən. Deyin görüm mən yazanlar. Trio Nail, Style Makeup tutu. Bunlar hansılardan adlarını reklam eləmək istəyənlərdir. Mən tutu. Yalandan eləyirik. 2 milyon. Aleda 55, Zəfər, Cəvahir, çox sağ olun. Ruzi Bozqurt, Muradlı, çox sağ olun. 2 milyon olduq. 3 milyon olsaq günay gələcək. Maya, hamı deyir ki, hardasan? Vallahi da mənim harda olmağım nədir? Ülvi, çox sağ ol. Tıklayan 3 milyon edəyin, məncə də. 3 milyon eləyək. Eləyərsiniz. Siz bunu beşərəcəksiniz. Mən də de. Parmağım qırıldı amma sizə nə yazmışdı? Mən də, Rəva, çox sağ ol. Ya тоже, Ayla Nur, spasiba. Spasiba люди, Elcan Rasulov. Xan kəndində. Qızıl Hacılı Production. Belə şey də olur. Qızıl Hacılı. Siz bağlayırsınız, yekunlaşdırırsınız. Ha götürün siz. Bu onsuz da burada qalır da. Ha, şot nədə də? Hesab nədə də var da? Да, и мы его внутрь. Хорошо, yaşasın. Günay deyin də oradan ödəsin də. Хорошо. Вы можете внутри сесть, я это просто вовнутрь положу, пока все равно. Это должно было внутрь положить? Да. Хорошо. Hə, Günay, get bir dənə hesabı ver. Mən canlıdayım. Canlıdayım, ne deyirəm, sən get 3 hesabı ver. milyon olanda gələcəm, ödəyirəm. Narahat olma. 2 milyon. Kelebağımı şey yapardım. Kelebağımı tatile götüreceğim. Tatile ne vakit götürürsen beni aşk. Seni tatile götüreceğim kelebağım. Yakın zamanlarda. Gözlüyorum. Tozdan salamlar. Lehbatandan salamlar. Az siz taraftan salam Bugün geldi. Az siz taraftan Lehbatandaydım. salam geldi. Az siz taraftan salam geldi. Az. Bugün Lehbatan'daydım. 2 milyon 700 bin beğenme. 3 Gezmişim milyon bütün eləyən Lehbatan. Füzul'dan salamlar. Oradan vurmuşam, buradan çıktım. Vüsale Buradan Abdülkerimova vurmuşam, evden oradan salam. çıkmış. Aleyküm salam. Ay Vüsale. Uy. Belim. Aa, bəs 3 milyonda gələcəkdim mən. 2 milyon 700 bin də, 300 bin qap nədir ki? Yaxşı. Təşəkkür edirəm hər birinizə. Əllərinizə sağlıq. Orada yazanlar var idi. Barmaqlarım felç oldu. Başımdan qorxmayın. Nə olmaz başıma? Bugün maşın yumuşam. Mən yumuşam, yağış yağıb. Təzədən silmişəm, bir də yağış yağıb. Aydıldı bir dəfə. Bəs evlatdaydınız? Mənim göbəyimi kəsib evlağa bastırdım. Mən oturub Getdi orada gəldi də. qalmayacağam Bax, o ki. mənsiz qala bilmir. Yəni o bir arası getdi bir gün maksimum. Vallahi. Bir gün qaçdı gəldi. Yox, qala bilmir. Qaçdı gəldi ki, yox, yox. Az budağım nədir? Qalmışdı içində fukan. Vakum oldu. Bir nədən salamlar. Uşaq vaxtı onun üstündə döyülmüşəm. Sən də çox travmatik uşaqlığın keçmir. Stakanı götürdüm belə. Saldım ağzıma, belə elədim. Yapışdı qaldı ağzımda, çıxarda bilmirəm indi. Mamam gəldi dedi. Səni mən elə Şəkər. balonu eləyərdin sifət. Ay Allah, ağzım neçə gün qapqara qaldı. Uşaq idim, совсем balacam. Prosta yadımda qaldı. Stakan necə yapışdısa çıxarda bilmirdim. Dedim, "Vəsə." 2 milyon 800 bin. Kim eləyib? 100%. O vaxt biz çox şey eləyirdik. Sonra Almaniyadan divanın başına sağ ol. çıxırdın sən. Divanın başında gəzirdin. Hə? Divanın başında gəzməmisiniz? Divanın başında gəzirdin. Ay bacı, sənin uşaqlığına düşmüşdü Tarzan kinosu. Hə, mənim Ona uşaqlığım görə. var. Biz ola bilər 1-2 il fərqimiz var, yəni biraz fərqimiz var deyə, amma bizim yaşda olan uşaqlar məncə eləyiblər. Divanın üstündə həmişə belə üstü ilə yuxarı ilə gəzirdik, deyim mən. Divara da çıxırdıq hələ, divarın üstündə də gəzmişəm, çəpərin üstündə. Həyat ev idi bizdə. Mağul idim, ağaca da çıxmışam, o qədər. Deyir, Allah hansı haqqı, mən də elə gedirdim, bunları mən də indi gəzirdim. eşidirəm mən. Deyir, yaz, mən. Sizlə Sən bərabər bizim eşidirəm dövrümüzün mən uşağı bunları görsən, hamısını. mənim dövrümün uşaqları deyə yazırlar hamısı, mən. Sizin dövrün uşaqları ağaçlarda gəzirdi. Hə, o vaxt amma ağacda gəzirdi. Hələ birində qonşumuzun oğlu yıxılmışdı. Papam keçəndə ağacın altında onu görmüşdü. Götürüb aparmışdı xəstəxanaya. Rəhmətli bir diktor var idi, onun oğlu. Mən divarda hamımız gəzmişik. Mən də gəzmişəm çəpərin üstündə belə. Divarda nətər gəzirdi? Divarın çəpərin üstü ilə.
Sən elə şey görməmisən. Niyə sən də rayonda olmusan, görmüsən də? Mən də Lefkotanda olmuşam, görmüşəm. Vallahi mən Şuşada Hamı bir doğulmuşam. deyir məndə. Şuşada Sizin çəpəriniz yox idi. Ay tövbə, bizdə çəpər olmaz, biz bina evində yaşamışıq. Hə, Bizdə siz bina çəpər evində qalın. Mən bina evində olmamışam. Mən həyətə 3 yaşımda köçmüşük həyət evinə. Yox, bizdə elə şey. Deyir düz. Mən də ağaca çıxırdım. Hə, ağaca, alça, gilas, ərik, bu qədər çıxırdıq. Ən yuxarısına çıxmaq istəyirdik. Bu qədər gəzmişik, hə. Amma qonşumuz elə olandan sonra daha çıxmadım divara. Oğlanın əli, qolu, hər yeri qırılmışdı. Allah zəhləsin. Sən bu haqqda danışmamışam səndən də heç vaxt. Ayda. Çox maraqlıdır. Pis məlumat 14 idi. ildən sonra necə etiraflar eləyir? Ya sonra nə Divara edirdi uşaq dırmaş. vaxtı dayan. Uşaq vaxtı sonra nə edirdi? Hamı eləyib. Çox qəribədir ki, onu hamı evdə eləyib, bir-birindən xəbərsiz. Ah, şokdadır. Vallahi da bizim yaşlılar Ay eləyiblər. tövbə, mən elə şeylər eləməmişəm. Mən ağaca da niyə dırmaşıram ki? Sonra nə edirdi? Yox, divarda niyə gəzir? Adam Hasanın üstündə niyə gəzsin ki? Hə, çəpərin üstünə gəzirdi. Sonra deyən görüm, sonra nə var idi bizim uşaq vaxtı elədiklərimizdə maraqlı. Çəpərdə gəlirdik, sonra ağaca çıxırdıq. Az da yaxşı, hə, tövbə. Hamı yazır ki, mən də eləmişəm yəni. Salam. Sizin də dövrün yəqin başqa şeylər olub da. Siz nə etmisiniz? Danış. Mənim yadımdadır ki, Tarzan kinosu təzə çıxmışdı. Da məhəllədən hamı belə yerdi. Bu səs gəlirdi hər yerdən. Onu eləməmişəm düzdür, amma Hə, bu səsi hər yerdən Yadımdadır. eşidirdik. Yəni 80-ci illər. sonra nə var idi? Bilmirəm. Allah'a and olsun. 3 milyon oldu ay günə. Hə, təbriklər, əllərinizə sağlıq. Gördün, dediniz ki, olmayacaq. Təsəvvür edirsiniz, ancaq Tarzan kimi qışqırırdı hamı. Da məhəlləni səs götürürdü. Sonra nə var idi? Deyə fikirləşirəm, görüm. Uşaqlar yadıma salın, sonra biz nə edirdik? Ortada qaldı zət heç onu oynayırdı o heç priqılka, nə bilim şey, nədir o belə, rezinka. Sonra nə var idi? Evin içində elədiklərimizdən deyirəm. Hə, divarda hamıda xalça olurdu. Xalçanın naxışlarına baxıb sayıb yatırdıq. Eləməmisən heç? Allah haqqı, sənin danışıqlarını indiki psixoloqlara desən, deyəcəkdilər ki, bu uşaqlarda şey var. Zəka Niyə onu eləməmisiniz? Zəka geriliyi var. Bax, indi o vaxtın indiki psixoloqlara bunları danışsan ki, məsələn, ağaca çıxırdıq, daşa dırmaşırdıq, məsələn, həqiqi elədir. Yox, doğrudan da indi o desən deyəcək ki, bunlarda xalçanı biz də etmişik elə. Yazdılar. Təkcə mən deyiləm ki, o vaxt deyir mən etmişəm. bekarçılıq idi. Ana onda telefon yox idi axı. Hə də yox idi də. Bəs adam nağarsan, uzanırsan yatmağa belə, uzanırsan belirsən başdan belə oranı buran barmaqlamağa da nağarsan, adam belə Xalçanı edirdi. şey eləyirdi, Hə də başqa sayırdı. nə etmək olardı ki, o belə bir iqra deyildi ki. Yolun hamı Cəmaatın eləyirdi də. məşğuliyyəti idi Yəni o də. dövrdə olan uşaqların hamısı onu eləyirdi də. Sonra bir cür ağac var idi. Mən məktəbə gedəndə 18 nömrəli balnitsanın həyətində var idi o ağacda. Ondan dırnaq düzəldirdik özümüzə qızlar. Uzun dırnaqlarımız var idi. O da yadımda. Mənim bir sən nələrim var idi. Mən konfet kağızlarını yığırdım. Mən turboları yığırdım. Yox, mən konfet kağızları. Bizim vaxtımızda turba murba yox idi axı. 81-ci ildə Yox, turba mənim var vaxtımda idi. turbo var idi, maşınların Yox, şəkildə. konfet kağızlarını yığırdım belə, üst-üstə belə şokoladların, konfetlərin kağızlarını yığırdım. Hə, akasiya, sağ ol, azı, akasiya. Akasiya ağacının belə qəribə də iyi olurdu. Dırnağımıza yapışdırırdıq. Akasiya gözünə. deyildi o. Elə o fason bir şey. O, keçi lobya buynuzu, kimi, keçi hə, buynuzudur. Lobya kimi olurdu. Keçi buynuzudur. Amma tam keçi buynuzu deyil. Keçi buynuzu karışım olurdu. Bu biraz açıq olurdu. Palçıqdan tort eləyirdik. Kinoların şəklini yığırdı. Tetris vardı. Hə, Tetris var idi. Konfet kağızı yığırdıq, hə. Jığjığların. Akasiya, hə. Ondan dırnaq düzəldirdik özümüzə. Yığırdıq, dırnaq düzəldirdik. Biz Sonra- də turbo kartkasını yığıb Onun qoxusu indi də burnumdadır. Çox qəribədir. Odur, sonra o birisi saqqız var idi, üstündə belə balaca kişi. yadıma düşdü. Nə? Öz aləmindədir vallahi. Allah ki bir şey yadıma düşdü Nə? neynədi? Bubblegum, hə, bubblegum'un iyi vəbşə qəşəng idi. Onun indi ətri var, təxmini oxşayır onun iynə. Yolkanın iynələrinə çox gözəldirdi. Ay. Qolunuza tatu vurmusunuz saqqızla, o qədər.
O qədər. Həftənin bazar ertələri yadınızdadır. Mənim yadımdadır Hə, 80-ci illər. hə. Həftənin birinci günü günorta saatlarında o belə Hindistan kinolarından qısa-qısa fraqmentlər verirdilər. Yadınızdadır o? O belə onların o Allahları belə fırlanırdı, belə bir dənə şey idi. Fırlanırdı, gəlirdi. Samrat kinosundan, Xəyali məhəbbətdən, ondan sonra Zita Gitadan qısa-qısa mahnılar verirdilər. Yadınızdadır o? Hə, o Bir də çox şeydən, maraqlıydı o. nədir o? Bax ona mən səbirsizliklə iminlə onu səbirsizliklə gözləyirdim. Mənim ASTV-də yeganə baxdığım şey olubdu. Bir də o çayın kağızından şey düzəltmisiniz. Uşaqlıqdan bəri. Konfetdən, çayın ıcıq-ıcığından da o parıldayandan qızılı olurdu, gümüşü olurdu. Diş düzəltmisiniz özünüzə. Düzəltmisən? Hə. Bax onu görsən, o hamıya. Heç nəyə baxmamışam. Onu Televiziyada hamı yeganə uşaqlıqdan sevdiyim və baxdığım şey olubdu. Bir dənə yeni il şənlikləri idi. Bir də baxırdım şeyə, nədir? O Hind fraqmentlərinə. Çox şey var idi. Adamın indi yadından çıxır. Arada belə fikirləşəndə yadıma düşür. Zurnabaddan salamlar. Samir, salam. Zurnabaddan ötürü darıxdım. Zurnabad. Zurnabad Gəncəyin kəndi deyil. Hə, Zurnabad kəndidir. Gəncəyin kəndidir. Retrolar 6-cı gün olurdu da, retro. Bir də 6-cı gün səhər ən sevdiyim yuxudan dururdum şeydə, Первый ORT-də nədir, multiklər başlayırdı, Disney. Yadınızdadır? Uşaqlar, Zurnabad Gəncəyin kəndi deyil. Gəncəyin belə bir kəndi var Sonra da. Cungli Zavod. Deyirəm də Gəncəyin bir kəndi var, Zurnabad kəndi. Baxırdın Cungli Zavod. Onun aparıcısı sonra rəhmətə getdi. Hə, hə. Hə, o. Da mahnısı da yadımdadır. O nəsə belə bir şey idi. Sonra nə idi? O ertədən gedirdi. Aladdin verirdilər, ya Aladdini verirdilər, ya da şey o sıyır eləyirdi. Mən şeyə baxırdım, nədir? Donald Duck. Hə, Donald Duck. Qızıllarla həmişə gedirdi, girirdi qızılların içinə. Göy-gölün kəndi bilirəm, Zurnabad Chip and Dale, ay sağ ol. Chip and Dale. Chip and Dale şeydəydi. Bu nədir o? Sıyır deyirdi buğlar. Heyf deyildi o vaxtlar, nədir? Nətər yəni heyf deyildi Bizim o uşaq vaxtlar? vaxtımızda. Heyf deyil indi ki problemlərimiz yox idi. Nə vardı o vaxtda? Yox, sağ ol. Aslan Allah yaxşı, bir dənə dostunun evinə gedirdin. Gedirdin dostun gilə. Telefon yox, bir şey yox. Gəlib dostun gilə çatanda anası deyirdi ki, o getdi sizə. Qayıdıb gəlib evə çatanda anan deyirdi ki, gəlmişdi dalınca getdi. Axşam düşürdü. Telefonla bir-birinə zəh vurub adam deyir ki, məsələn, filan kəs gəlirəm sizə. Bir evə yığışırdılar cəmaət qonaq getməyə. Gedirdin ki, cəmaət evdə yoxdur. Telefonla bir zəh vurursan ki, indi filan kəs evdəsən, hə gəlirəm. Görüntülüyür, evdəyim gəl. Nə var da, nə vardı o vaxtda, nə heyf? Sən də hayf deyil indi. Düymə əlinin altında da hara istəyirsən uçursan, hara istəyirsən gedirsən, hardan istəyirsən gəlirsən, nə istəyirsən yeyirsən. Cəmaət qorxa-qorxa gizlədə yeyirdilər. Qastronoma gedirdin, növbəyə dayanırdılar, saatlarla gözləyirdilər ki, ay Allah, yağ çatacaq, buna çatmayacaq. Nə deyim? Bilirsən, onda bizim beynimiz yox sən. Yox, qayğılarımız yox idi. Yox, qayğılarımız yox idi. Uşaq idik ona görə də. Qayğını böyük çəkirdi. Bizim dədələrimizin, nənələrimizin nə çəkdiyini biz bilirik ki. Biz bilmirik ki. Onların da öz dövrü olub da, amma bizim yadımızda qalan odur. O qoxular gəlir adamın burnuna, o uşaqlıq. Da indi o deyil axı, indi də bizim öz qayğılarımız var da, hamımız böyümüşük, o qayğılarımız var. Sən Allah yaxşı, o vaxt deyir gediş-gəliş vardı, hamı bir-birinə. Nəsil köy tökülüb gəlir. 3 dənə adam evə gəlir, sonra 60 dənə boşqab kirlənir orada. Gəlin bunların dalınca deyinə onları gücünə. Lazımdır bizə. Ev telefonları. Sən Allah yaxşı. 100 neçəyə yığırdıq, saat öyrənirdik. 2 dəqiqə. Nənəm gedirdi dayımla danışmağa Qazaxıstandan. 106. Ay Allah, o poçta girdi o qutuya. Eldəniz. Sağ olun. Alo, 15 dəqiqə vaxtı olurdu. 15 dəqiqənin 12 dəqiqəsini alo deyib qışqırırdılar ki, bir-birlərini eşitsinlər. Bilirsən, amma yenə də uşaqlıq qayğısız idi. Ona görə o illər çox darıxır. İnsan keçmişdən ötürü darıxır da, xatırlayır, darıxır, amma heç nədən ötürü darıxır. Bir də mən ən mənə uşaqlığımı xatırladan səhər məktəbə gedəndə göyərçinin o belə bir dənə səsi var. Ququ eləyir, belə interesli səsi var ha, o səs. O gələndə mən kövrəlirəm. O bayquş deyil, göyərçin. Yox, bayquş yox, iminli göyərçinin səsi. Yox, bayquş bilirəm. Yox, bayquş pis quş deyil ki, prosta göyərçinin səsi. Alabaxtadır deyir o. O səsdən xoşum gəlir. O gələndə ürəyim darıxır. Həm də xoşum gəlir. Bilmirəm də nəsə.
O vaxt gözəl. Sonra nə edirdi ya uşaq? Çox şey eləyirdi. Elə boş-boş şeylər eləyirdi. Közü hamı eləyirdi, çox maraqlıdır. Hə, qızıl diş Cəmaət məsələsi. bekarçılıqdan bilmirdi neyləsin o vaxt. Elə yaxşıdır. Nə Əksən Allah ondan yaxşı. belə yaxşıdır. Bütün günü. Əlbəttə yaxşıdır. Hamı telefondan işləyir, dünyanı görürsən, gözəllik görürsən, həyat görürsən, yaşayış görürsən. Elə şey. Qızışmışam, gözlərimə qan gəlib. Gözəl cütlüyümüz sizi sevirik, biz də sizi. Düşək gedək də, cəmaət yetdi, yığışdı, yatdı. Bağlamaq istəyirlər bəlkə. Sonra afisiyantlar da paltarlarını soyunub, hələ biz oturmuşuq, gəl gedək. Az belimi düzəldə bilmirəm az. Pis oturduq da, belim ağrır. Boy, belimi niyə belə? 40-ı keçəndən sonra belə olursan, qurt. Cart, curt. Elə bilirsən ki, harasa cırıldayır, sonra görürsən ki, belindir. Hə, aktrifkalar var idi. Açırdıq belə, 100 dəfə açırdıq, bağlayırdıq, səsi gəlir. Hə, mənim o simdən şeylər, gör nə travmalara baxsan Allah. Simdən belə şey düzəlt, belə səhərdən axşama kimi qovunu, biabırçı. Gör nə qədər yoxluğun içərisində yaşamışıq, ya Allaha qurban olum. Min şükür bu günümüzə. Yoxluğa baxsan. Valla, biabırçılıq idi, o nədir? Dəmiri götür, ləhliyə qaç o tərəfə, qaç bu tərəfə. Cəmaət indi telefonla dünyanı kəşf eləyir. Aya uçur, ora uçur, bura uçur. Biz nəyin həssəsinik? Ay Allah, yadınızdadır, dəmiri belə eləyib qaçırdıq, ləhliyirdik. Şanlı vaxtlar. Sən Allah yaxşı, başın bıraq ki, yaxşı. Yaxşı ki, o günlər keçdi, getdi. Valla, bu günümüzə şükür, Allaha qurban olun. Dünya görürük, gün görürük sən Allah. O nə idi? Biabırçı. Hayf deyil indi. Klassız olmaz. Klassız. Yok buradan sen buradan. Alttan ayağımı tutmam. Biz orada saxladıq maşını. Harada buradadır. Biraz gəzək bəlkə, yoxsa? Gələcək də. Bax, nətərsən, yaxşı. Bura haradır? Valla düz deyirəm. Mən sənə bir şey deyim Günay, həqqi deyirəm ha. Mən dünən üçün belə darıxmıram. Dünəndən deyirəm ki, Allah nə tez keçdi. Nə yaxşı keçdi. Söhbət ondan getmir. Məsələn, mən xoşlamıram. Bəzi məqamlar var ki, mən əminəm, onlar səndə, yəni yaşayanda da, məsələn, bir əşya və yaxud da bir qoxu, Yox. adamın xatirələri verir də, Ay istər-istəməz. yox, başım buraxırsan Allah. Yox, danışma onlardan. Yox, nə qədər olmasın. Ay yox, sən Allah yaxşı, sən Allah yaxşı, gül kimi yaşayırıq sən Allah. O nə idi səndə? Hamının bir-birinə gözü vardı, hamının bir-birinin qulağında, hamı biri bir paltar ala bilib, geyinə bilmirdi rahatçılıqla, biri bir maşını ürəklə ala sürə bilmirdi, sadəcə hardan aldı, nətər aldı, necə oldu, tökülüşürdülər üstünə, qorxusundan cəmaət. Yox, indi biz xatirələrimizi danışırıq da, demirəm ki, indi bu dəqiqə onlar olsun, gedim məftildən özümə üzüyü düzəldim, söhbət ondan getmir. İndi get düzəlt də, indi niyə düzəltmirsən? Nə fərqi var ki? Heç mən heç nə taxmamışam bugün, heç aksesuar taxmamışam. Nə bugün taxmamısan da, sən? Qolumda yox, zilmi. Ay. O vaxt onlar var idi. Onlar biz uşaq vaxtı nə var idi? Telefon var idi, internet var idi. Bir televizoru işlətməkdən ötürü o adam arıqlayırdı elə televizorda, divandan televizora gedib gələnə qədər. Pult yox, bir şey yox. Gəlirsən tar dəyiş o tərəfə. Başına Təpəsinə televizorun vurmaqdan təpəsi dağılmışdı. Başına vururdun, arxasında hələ lampışkalar zadlar olurdu belə. Nənəm gilə kəndə gəlmişdi. Bardov var idi, radio. Nənəm gilə kəndə gəlmişdi. Televizorun arxasında belə yumru, belə şəffaf lampaları var idi. Belə edilər, lampası yandı yenə. Zzzz yandı. Stabilizatorlar var idi hər Hə. evdə. Yadında. Özdə onlar həmişə əriyirdi. Xarab oldu. İşıq sönürdü, yanır. Ay, Yox, stabilizatorlar olurdu. Təsəvvür etsən, o da əriyirdi. Hamının evindəki ərimişdi. Özdə hamının evində o ərimiş formada idi da, təsəvvür edirsiniz belə. Bizdə ağ rəngdə idi, saralmışdı. Saralırdı, özdə əriyirdi, niyəsə. Stabilizator. Dəhşət bir şeydir. Yox, lazım deyil, pis idi o vaxt. İndi yaxşıdır. Dayan deyir, işıq söndü. Stabilizator qoş, xaladinnika, televizor söndürün, qoy xaladinnik yanmasın. Mənim hələ yadımdadır, siz təsəvvür eləyin. Deməli, başımla bir dəfə tort pişiririk. Mənim güya 11-ci sinifdə oxumağımdan ötürü 11-ci sinifə tort mənə bacım da qayıtdı ki, Nərgiz. Dedi ki,
tortza da almaqla, tortu özüm bişirəcəm. Dedim, yaxşı Nərgiz, bişir. Papam da Allah ölənlərinizə rəhmət eləsin. Belə erdi. A bala, gedin yatın. Sizdən tort bişirən olmaz. Bala, gəl sənə pul verim. Get ginən bir dənə tort al apar. Dedim, yox, papa, nə danışsan? Nərgiz bişirəcək. Tortu bişirdik, qoyduq tuxovkaya, işıq keçdi. Heç nə. Oldu, xəşil qaldı orada. 2 saatlarla işıq keçirdi, yanmırdı, nə zülüm çəkirdik biz. Elə yaşayış olardı. Yox. Bu ne geçen bir şeydi ona bana. Sağ ol. Hanı? Пожалуйста. Kim bir şeydi? Muşka, sen ne desəksən belə. Ay Allah, buna baxın. Cırar ha. Elim cırmak. Bu nə? Qəribə bir şeydir. Özde neyse var boynunda. Heç nə yoxdur, boynun cırıqlığı Ama var. cins bir şey oxşuyur. Yok. Cins zad deyil. Yok adi bir şeydir. Yox, bu qədər gözəlliyin ola bunu buraxıblar çölə ki, yer çıx get yenə. Hə? Deməli gözəlliklə, sort olmaqla deyil. Gərək özün ağıllı olasan. Ağıllı olasan. Sort olmaqla, gözəl olmaqla, nə bilim, genetikası hardan gəlir deməklə deyil. Adamın gərək ağlı olsun. Ki səni evdə saxlasınlar. Görsən, o cürə gözəllikdə bir şey buraxıblar çölə ki, qara gəlsən. Lazım deyilsin. Deyir mən gips yemək istəyirəm. Nədən? Vitamininiz çatmır ay bacı. Nə yemək istəyir? Gips torpaq yemək istəyir. Bəlkə hamiləsiz, onda olur. Bəlkə kişidir. Yox, qadın edir. Vitamin çatmır. Gedin analiz verin. Adətən hamilələrdə olur elə torpaq, gips, təbaşir yemək istəyi. Hərədə bir cür olur da. Biri duzlu yemək istəyir, biri nə bilim qum yemək istəyir, biri daş yemək istəyir. Biri alça yemək istəyir. New York'dan salamlar Deniz Ayla. Teşekkürler. Mən bircə dəfə bir şey istəmişdim. Sağa bax. Ayla. Mən bircə dəfə bir şey istəmişdim. Onda Zaur getdi tapdı. Nə? Pambıq. Çırkın qabağından gəlib tapmışdı. Hə, peşmək istəmişdik. Ona biz peşmək deyirdik uşaq vaxtı, bilmirəm. Ona pambıq deyirdi Cəmil. Məsələn, biz peşmək deyirdik ona, peşmək. Mən uşaq vaxtı ona həmişə peşmək demişəm. Biz Biz rəngli pambıq. peşmək kimi bilirdik. Roz rəngdə. Hələ yadında o simişka satan arvadlar. Hə. Onların Elə, elə. Malrovunlu bir dənə ləyənləri olurdu. Hə, içində də İçində də qəzetlərlə, stəkanlarla büküb Amma o satırdılar. tumun dadı indi yoxdur da. Yəni nə tum olur olsun onun dadı yoxdur. O tumun dadı başqaydı. Kişini yaman edir. Deyir Bərdəlilər də peşmək deyir. Zaur Bərdədə yaşayıb da. Hə, biz peşmək. Mən Şuşada yaşayandan peşmək deyirdik ona biz. Yəni uşaq idim, mən yadımdadır ki biz ona Pambıq deyirdik. Yox, peşmək demişik. Onun adı peşməkdir, peşmək. Bəlkə də pişmaniyə o vaxt o sözdən gəlir. Pişmaniyə də elə daxil. O da tüklüdür, yumşaqdır belə. Pişmaniyə, peşmək. O Bir dənə ChatGPT-dən soruş gör, peşmək nədir? Hə, peşmək. Gərək canlı. Nə bilim hara gedirik dənə gəlirik. Məncə belə bir Sonra də başımız. vuraq yuxarı. Yox, yuxarı elə Oradan getmək. qayıdaq. Yox, elə buradan karoç eləyib dönək qaydaq. Hə. Peşmək nədir? Peşmək. Yəni Azərbaycan dilində peşmək deyirlər. O nə demək? Məncə deyəcək. Çox iyi gəlir. Özdə ət tutarından iyi. Belə şeylər eləmir. Axşam yeyənlərəm işte. Peşmək Azərbaycan dilində işlənən sözdür. Nədir? Adətən dəsmal, xüsusilə də hamam dəsmalı, bədəni qurutmaq üçün istifadə olunan iri dəsmal mənasında deyilir. Məsələn, peşməyə götür, çiməndən sonra qurulan. Sən onu sil təzdən yaz. ChatGPT-ni. Bəs peşmək bu şirin pambıq mənasında olur ya, şirin pambıqlar çəhrayı rəngdə filan. Ona heç deyirlər. Eşitmisən belə bir şey? Bu görək nə deyir? Hə, indi deyir nəyi nəzərdə tutduğunu Deyirəm də. başa düşdüm. Bəli, eşidilir. Sənin dediyin o şirin, lif pambıq kimi olan şirniyyata bəzi yerlərdə danışıq dilində peşmək deyirlər. Çox güman bu söz Türkçədəki pişmaniyə tipli lifli şirniyyatla əlaqəlidir. Sənin yanında ChatGPT dayanıb. Sən onu nə edirsən? Mənim çatçıptım. Sənin ChatGPT-in var burada. Peşmək, pişmaniyə, lif şirniyyat. Bəli. Şəkər pambığı yarmarkalarda çubuğa dolanan yumşaq rəngli pambıq. Mən dediyim o şəkər pambığıdır. Biz pambıq deyirdik ona. Biz peşmək deyirdik.
Əsl türkçəni mən demişəm, görürsən? Siz nə deyirdiniz? Özüm Pamuk- ChatGPT-yəm mən. O ChatGPT-dir, mən ChatGPT-yəm. Gördün? O heç nə bilmir. Deyir Lənkəranda biz də peşmək deyirik. Hə, peşmək hamının dediyi sözdür. Mən çox Allah zonalarda Allah. deyirəm. Çox zonalarda peşmək deyirlər, mən Heç bilirəm. ChatGPT sizin canlıya baxır. 100% tıklayır indi bu dəqiqə. Deyir yox 3 milyon yox 4 milyon eləyəcəm. Siz inanın ki o ChatGPT var. Bir gün Məktəbin onu həyətində o aparatı. Hə, harda uşaq gün- olurdu orada olurdu onun aparatı. nəyin aparatı? O pambığında orada qoyurdular Hə. ki uşaq istəyəcək də istərsən Hə. alsın. Bir də o piraşki da olurdu, belə qəşəng uzun-uzun. Mən o travmadan sonra ondan sonra heç vaxt piraşki yemirəm. Hə. Hə, xoşum gəlmir. Qəribə iyi gəlirdi onların, çox pis iyi gəlirdi. Nə yağında bişirirdilər Allah Canlı bilir. bir ChatGPT-siz. Bakıdasınız, hə, harda olacaq? Hay başınıza dönün. Bakudayıq, Bakuda. Nəyin axırı nətər oldu deyir? Tortun axırda, tortu danışdıq. Hə, tort qaldı heç nə, tuxuqa deyil, elə xarab oldu getdi. Pardon. Üstü şişdi sonra belə. Biz də dedik köpüb, nə gözəldir. Qapağını Sonra işıq açdıq ki, söndü. hə, yox. Qapağını sonra açdıq. Deyəsən işıq sönmüşdü də. İşıq nəsə sönmüşdü, bir şey. nəsə sonra belə köpdü bu boyda, domballı qalxdı nə boyda oldu. Biz o dombaldı deyirik ya. Yəni bizim ləhcəmizdə elədir. Qarabağ zonasında yəqin ki bunu çox adam istifadə edir. Şarı dombatmaq, sonra nə bilim köpmüş bir şeyə elə deyirlər də, dombaldı deyirlər. Hə. Yəni Qarabağlılar bilər bunu. Bizim dilimizdə, ləhcəmizdə, danışığımızda bu belədir. Nə çıxmış? Hə. Deməli belə dombaldı qalxdı. Nəysə biz də tuxufkanı açdıq, gördük nə? Çevirəndə. Çevirəndə bir də baxdıq ki, nə? Altı da onunla bərabər qalxıb yuxarı belə. Oyuq kimi belə, papaq kimi. Papam yazıq dedə mən sizə dedim nənə, dedim. Allah ölənlərimizə rəhmət eləsin. Dedə mən sizə dedim nənə, gedin yatın bala. Da o bu biz bir də tövbələtmə elədik tort bişirməyə. Məslə xanım, bir kaş ki bir dəfə qonağımız olasın. Bir səfərimiz var inşallah. İnşallah. O səfərimizə gedək, gələk, sonra gələcəyik qonaq. İnşallah. İnşallah. Sağlıq olsun. Gələrik. Bəslə xanım yazarsınız ünvanı. Allah ölənlərinizə rəhmət eləsin. Gələrik qonaq. Sağlıq olsun. Sağ olun. Allah ölənlərinizə rəhmət eləsin. Ukraynadan salamlar. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Sağ olun, çox sağ olun. Sensin aratıyoruz. Gel. Beyaz sizden şekil çek. Gel kızım gel buraya gel. Gəl gözəlim, gəl. Gəlin elə siz də dayanın bərabər. Çok sağ olun. Gəl. Sağ olun, sağ olun. Həmişə gəzmək lazım. Çox sağ olun, sağ Allah olun, sağ saxlasın. olun. Gedək evimizə, eşiyimizə. Hə, gedək. Gecəniz xeyrə qalsın dostlar. Biz sizi çox sevirik. Nə yaxşı ki varmısınız. Həqiqətən də biz cəmaatın maşına niyə sökəmişik əslində? Nə yaxşı ki varmısınız. Gecəniz xeyrə qalsın. Sabah görüşərik inşallah. Və özünüzdən müğayət olun. Tezliklə çox maraqlı vloqlarla qarşınızda olacağıq. Bəli. Səhifəmizi təqib eləməyi, izləməyi. Takib Şəhid elə bizim olarız dilimizdə təqibdir. Təqib eləməyi, izləməyi, bəyənməyi unutmursunuz və edirsiniz hər zaman. Çox təşəkkür edirik. Bu 3 milyon 200 minlik bəyənməyə görə də sizə minnətdarıq. Əllərinizə sağlıq. Allah Var qorusun, olun, Allah. barmaqlarınız var olsun. Gecəniz xeyrə qalsın. Sevirik. Sizi çox sevirik. Sağ olun.